İki Lav Suriyanın şimalında yaradılan və YPG-P7 tərəfindən təlim keçilən erməni batalyonu da Azərbaycanla qarşı döyüşlərdə iştirak etmək üçün Qarabağa göndərilib. Bu haqda Türk mətbuatı yazır. Xəbər 7 yazarı Taatağlının məqaləsində bildirilir ki, Suriyanın şimalında YPG-nin nəzarətində olan bölgələrdə erməni brigadası ötən ilin mayında qurulub. 3 batalyondan təxminən 750 nəfərdən ibarət olan Nubar Ozanyan brigadasının sıralarına erməni əsil le suriyalılar daxildir. İndi həmin brigadanın bir batalyonu, 250 döyüşçüsü Ermənistanın Azərbaycana qarşı hücumlarında iştirak etmək üçün regiona göndərilib. Gedədəki Nubar Ozanyan 2017-ci ildə Türkiyə Təhlükəsizlik Qüvvələri tərəfindən zərərsizləşdirilən və YPG-nin sıralarında döyüşən Erməni terrorçusu olub. Onun adını daşıyan briqada 2019-cu ilin aprelində Qondarma soyqırım il dönüm ərəfəsində yaradılıb və YPG-nin düşərgəsində təlim keçib. Daha sonra həmin Erməni briqadası Türk ordusunun Suriyanın şimalında həyata keçirdiyi hərbi əməliyyatlar zamanı YPG-nin tərəfində döyüşüb. Xatırladaq ki, bundan əvvəl Türkiyə və Misir bəlləri Suriya və İraqdan minlərlə PKK terrorçusunun Ermənistan ordusunun tərəfində döyüşmək üçün İran üzərindən Qarabağa daşındığı haqqında detalları açıqlayıb